Okay. So, Miss Carnelian, right now we are live, so I will just give some brief information about you. After we can get started, okay? So, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Azərbaycan Respublikasının Təhsil İNSTİTUTunun təşkilatçılığı ilə Səlis oxu bacarığı və onun inkişaf etdirilməsi yolları mövzusunda keçirilən webinarda hər birinizi xoş gördük. Bugünkü webinarımızın qonağı Cornelia Rosebrook'dur. Mən qısa şəkildə onun haqqında məlumat verəcəm sizə. Cornelia Rosebrook hal-hazırda Almaniyanın Hütte Universitetinin Alman Ədəbiyyatı və Didaktikası İnstitütunun professorudur. Əvvəlki webinarlarımızda olduğu kimi webinarın strukturu barədə də bir qədər məlumat verim. İlk öncə ekspert mövzu barədə öz çıxışını edəcək. Ondan sonra isə bizdə sual-cavab sessiyası olacaq. Lakin bildirmək istəyirəm ki, ekspertin çıxışı zamanı hər hansı bir sualınız yaranarsa, zəhmət olmasa chat bölməsində suallarınızı yazın və ondan sonra isə biz xanım ekspertin çıxışının sonunda həmin sualları ona yazılı şəkildə və yaxud da ki, şifahi şəkildə ünvanlayacaq. Sadəcə bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm. Ekspert əslən Alman olduğu üçün bir qədər danışıqda deyil, lakin dinləyib anlamada bir qədər nisbətdə çətinliklər ola bilər. Ona görə də bunu nəzərə almanızı xahiş edirəm. Odur ki, suallarınızı ola bilsin yazılı formada ekspertə ünvanlandıraq. Okay, so Miss Cornelia, welcome to our webinar. Hello. So let me tell you first that thanks for accepting our invitation. It is nice to see you in our webinar. So whenever you want, you can start. Just share your screen, please. So I'm going to open my slides and say hello to everybody. Okay. Okay. I'm going to speak about reading fluency, about its importance for reading competence and its promotion. And that's what I would like to speak about. The construct of reading fluency, which is a psychological construct, the importance of reading fluency for text comprehension, methods of promoting reading fluency, and at last I'd like to show design and results of an interventionary studies to effectiveness of phonetic reading procedures. Okay. Mən ilk növbədə hər kəsi salamlayıram. Bugünkü webinarın, yəni ümumi mövzusunun
görüşüm haqqında qısa məlumat verim gündəlik barədə. İlk növbədə Səlis oxu məhfum barədə, nə olduğu barədə danışacağım. Ondan sonra isə mətnin anlaşılmasını, mətni anlamaqda səlis oxunun vacibliyi, səlis oxunu necə inkişaf etdirilməyin üsulları və həmçinin sonda isə səsli oxu üsullarının effektivliyi barədə və bir tədqiqatın isə dizaynımı nəticələri barədə sizə məlumat verəcəm. Okay, continue please. Reading fluency literacy is an overarching construct that consists of many sub-skills. Psychology has primarily emphasized the cognitive sub-skills. It has examined the process of level of reading. In the diagram, the process level is shown in the upper third. 5 levels are in general distinguished in this upper third. Readers must recognize words in parts of sentences. That's the first. Readers must connect these words. That means they have to establish a small-scale context. This is called local coherence. But they also have to sketch the overall context of the text. That means they have to establish higher-level global coherence. This does not happen only after reading, but from the first moment, so to speak. Finally, readers must also recognize specific formal design devices. These are called superstructures. And they have to reconstruct what the text is getting at, what the text wants. That means they have to identify rhetorical strategies. Okay, can I translate? Okay. All right, thank you. Aha. Ümumi bir məhfum olaraq oxu savadlılığı bir çox alt bacarıqdan ibarətdir. Psixologiyada da kognitiv alt bacarıqlara əsasən alt bacarıqlar xüsusi olaraq vurğulanır və hətta oxunun proses səviyyəsi də sınaqdan keçirilir. Lakin gördüyünüz bu diaqramda da proses səviyyəsi ən yuxarı səviyyədədir, yəni 3-cü səviyyədədir. Ümumilikdə 5 səviyyə fərqləndirilir. Birincisi ondan ibarətdir ki, oxucular sözləri və cümlələrin hissələrini tanımalıdırlar. Sonra onlar sözləri bu sözləri bir-birləri ilə əlaqələndirməlidirlər və hansı ki bu sözlər əlaqələndikdə kiçik miqyaslı bir kontekstin əsası qoyulur. Biz bunu həmçinin də lokal əlaqələndirmə də adlandırırıq. Yəni, lokal əlaqələndirmənin mənası ondan ibarətdir ki, demək, bir abzas cümlə daxilindəki sözlərin bir-biri ilə əlaqəsi nəzərdə tutulur. Əgər bundan da irəliyə gedərək bir oxucu mətnin ümumi kontekstinə doğru irəliləyirsə, yəni abzaslar, artıq cümlələr arasında bir əlaqə qurmağa çalışırsa, bu zaman daha yüksək səviyyəli bir əlaqənin əsası qoyulur. Hansı ki biz bunu qlobal əlaqələndirmə adlandırırıq. Amma bu ancaq oxudan sonra baş vermir və belə desək, hətta bu ilk andan belə baş verə bilər. Son olaraq oxucular həmçinin də formal struktur əlamətlərini də tanımalıdırlar. Biz bunları superstrukturlar da adlandırırıq. Yəni, o deməkdir ki, oxucular bilməlidirlər ki, bir mətn nədən bəhs edir, yəni mətnin getdiyi yol nədir, bir oxucudan nə istəyir. Onlar həmçinin də retorik strategiyalarda tanımalıdırlar. Əlbəttə ki, dərk etmə... Yes, I'm done. You can continue. Okay. Did you say also that this had been only the cognitive area? And of course, cognition isn't everything in reading. After all, it's people who read. They contribute their knowledge. They also participate emotionally in the reading. They are more or less motivated, and they are more or less willing to think about what they read. After all, these people are always involved in the social world. So to speak about the downer levels. Did you already translate it, Shana? Yes, I can. Okay, you did all in the beginning. Okay, go on. All right. So, dərk etmə oxuda hər şey demək deyil. Yəni bu deməkdir ki, hər şeydən öncə
mətn sırf onu oxuyan oxuculardan ibarətdir. Yəni onlar öz bilikləri ilə də bu mətnə öz töhfələrini verirlər. Bir sözlə oxucular oxu zamanı emosional olaraq iştirak edirlər. Yəni onlar burada az və ya çox səviyyədə motivasiyalı ola bilərlər və yaxud da ki, oxuduqları bir şey haqqında, məlumat haqqında fikirləşməkdə istəkli və ya istəksiz ola bilərlər. Yəni, hər şeydən əvvəl bunu demək lazımdır ki, bu insanlar, yəni oxucular, sosial dünyanın bir hissəsidirlər. Həmişə belə olub. Yes. Okay. So, we speak about fluency, and fluency doesn't concern the level of individual, nor does it concern the social level. Reading fluency is a basal subcompetency at the process level, a subcompetency. It's a skill, not an ability. Reading fluency means perceiving words as whole, quickly and accurately. Okay. Bugünkü mövzumuz səlislik barədədir, yəni səlis oxu barədədir. Lakin burada biz fərdi və yaxud da ki, sosial səviyyəyə toxunmuruq. Səlis oxu proses səviyyəsinin, əsas burada bizim fokuslandığımız proses səviyyəsidir. Səlis oxu, oxunun proses səviyyəsində əsasən təməl alt sərişdə hesab olunur. Bu bir bacarıqdır, yəni qabiliyyət deyil. Yəni, bu deməkdir ki, buna sonradan da nail olmaq mümkündür. Səlis oxu bütövlükdə sürətli və, yəni sözləri sürətli və dəqiq şəkildə başa düşmək deməkdir, anlamaq deməkdir. Okay? In research, reading fluency is defined by 4 characteristics. Words are recognized automatically and accurately. Sentences are pronounced at an appropriate rate and sequenced correctly. A person who can read fluently can read aloud approximately as quickly, accurately, and with as much emphasis as she or he can speak. A person who can read fluently makes small-scale connections while reading. He or she forms local coherence. All right. Tədqiqatlarda səlis oxu 4 xarakteristika ilə müəyyən olunur. Bunlardan birincisi odur ki, burada qeyd edilən kimi, slaytlarda qeyd olunduğu kimi, sözlər avtomatik və dəqiq şəkildə tanınır. Sonra cümlələr düzgün şəkildə, düzgün ardıcıllıqla və müvafiq sürətlə tələffüz olunur. Əgər bir insan sürətli, dəqiq şəkildə, həmçində vurğulamaq istədiyi bir tempdə, yüksək səslə oxuya bilirsə, bu deməkdir ki, bu insanda artıq səlis oxu bacarığı inkişaf etmişdir. Həmçinin də səlis oxuyan bir şəxs kiçik səviyyə oxuyarkən kiçik miqyaslı, yəni kiçik səviyyədə olan əlaqələr də qura bilir, hansı ki, bu bizim deməli təqdimatın əvvəlində söhbət açdığımız lokal əlaqələndirmədir. Yəni, bu yolla artıq oxucu lokal əlaqələndirməni formalaşdırır. Alright. We all know what vocabulary is. When you hear the word, you know what it means. The word is in the mental lexicon. In the mental lexicon, the phonetic form and the meaning of a word are linked. For reading, we not only need the vocabulary, but we need to have expanded it into what is called a visual vocabulary. Evet. Biz deməli lüğətin nə olduğunu hamımız bilirik. Yəni biz sən siz və ya sən bir sözü eşidəndə artıq onun nə mənaya gəldiyini bilirsən. Bu sözün artıq əqli leksikondakı funksiyasıdır. Yəni əqli leksikonda bir sözün mənası və fonetik forması əlaqəlidir. Bunu oxu üçün bizim ancaq deməli lüğətə ehtiyacımız yoxdur. Biz həmçində bu sözləri birləşdirib beynimizdə vizual bir lüğət də yaradırıq. Yəni ancaq sözü gördükdə sözün özü deyil də onun yaratdığı şəkil də beynimizdə canlanır. Okay. Visual vocabulary means that
when you see a written word, its meaning is also mentally presented. Before children learn to read and write, they already have a developed oral vocabulary. When they learn written language, they have to expand this vocabulary bit by bit. In their mental lexicon, phonetic form, meaning, and written form must now be closely linked. A third component, the written form, has been added. When this close connection of written form, meaning, and phonetic form is presented in the mental lexicon, reading fluency is achieved. Okay. Vizual, yəni şəkli lüğət o deməkdir ki, əgər siz yazılı bir söz gördükdə, onun mənası həmçinin də əqli baxımından sizin beyninizdə canlanır. Uşaqlar yazmağı və oxumağı öyrənmədən öncə onlarda artıq şifahi lüğət inkişaf etmiş olur. Yəni onlar yazılı bir sözü, yəni yazılı şəkildə sözü gördükdə artıq yavaş-yavaş bunu öz lüğətlərinə, lüğətləri kimi yaradıb, yəni lüğət olaraq inkişaf etdirirlər. Və onların əqli leksikonlarında fonetik forma, məna və həmçinin də sözün yazılı forması bir-biri ilə yaxın şəkildə əlaqəli olur. Üçüncü komponent isə yazılı formadır, hansı ki artıq bu sözün özü, ondan sonra sözün vizualı və sonra isə yazılı formaya çevrilməsi deməkdir. Yazılı forma, sözün fonetik forması və mənası bir-biri ilə əlaqəli olduqda, bu artıq səlis oxuya nail olunması deməkdir. I'm done. Okay. I did explain what reading fluency is in the construction of psychology, and I go on to speak about the importance of reading fluency for text comprehension. Okay? Yeah, yes. All right. In the United States, it's usual to say fluency is a bridge between decoding and comprehension. A person who cannot read fluently is still learning to read. He or she is still decoding the words. Those who can read fluently can understand texts and can learn from texts. That is, fluent readers are not busy decoding. They can concentrate on the context. All right. İndi isə gəlin səlis oxu barədə, yəni səlis oxunun nə demək olduğu haqqında danışaq. Səlis oxu, yəni ümumiyyətlə səlislik, dekodlaşdırma və anlama arasındakı bir körpüdür. Dekodlaşdırma barədə onu da vurğulayım ki, biz bunun barədə ilk webinarımızda danışmışdıq. Əgər bir insan səlis şəkildə oxuya bilmirsə, o hələ də oxumağı öyrənir. Yəni o sözləri dekodlaşdırır. Hələ də dekodlaşdırmağa çalışır. Kim ki, deməli, səlis oxumağı bacaran insanlar, yəni oxucular, mətnləri başa düşürlər və mətnlərdən də nəsə öyrənməyi bacarırlar. Yəni, səlis oxucular dekodlaşdırma ilə özlərini məşğul etmirlər. Onlar əsasən oxuduqları mətnin məzmununa köklənirlər. All right? Okay. Yeah. Once more, this definition I showed already. The construct fluency consists of 4 components. First component, words have to be recognized automatically, like a thing I look at and recognize immediately. Second, it has to happen accurately. Often a single letter completely changes the meaning of a word. Third, it also has to happen relatively quickly. That's because people's working memory is limited. When a young child learns to read, he or she has often forgotten the beginning of the sentence by the time he or she gets to the end. Fourth, while reading, a first processing step must already be completed, namely a syntactic analysis. Words that belong together in the sentence must be bound together as well. Okay, wait, let me translate. All right. So, bir daha mən əvvəldə qeyd etdiyim kimi
Səlis oxunun ümumi deməli tərifini bildirəcəm, deyəcəm sizə. Deməli, səlis oxu 4 komponentdən ibarətdir. Birincisi, sözlər avtomatik olaraq, yəni baxılan kimi dərhal tanınmalıdır. İkincisi, dəqiq şəkildə tanınmalıdır. Bu deməkdir ki, bir sözün mənası, bir hərf belə sözün ümumi mənasını tamamilə dəyişə bilər. Yəni, burada artıq dəqiqlik vacibdir. Üçüncüsü, bu həmçinin də nisbətdə sürətli şəkildə baş verməlidir. Çünki insanların aktiv, yəni işləyən yaddaşları limitli olur. Bir cavan, yəni bir insan, hətta yetkin bir şəxs belə oxuyanda, onun artıq cümlənin sonuna gələndə cümlənin əvvəlki hissəsini bitirmiş ola bilir. Dördüncüsü isə oxu zamanı həmçinin sintaktik təhlil də baş verir. Hansı ki, burada cümlələr, cümlədəki sözlər bir-biri ilə əlaqəli olur. Bəli. Alright. But why is fluency a bridge to text comprehension? Automation, speed, accuracy, and prosody have nothing to do with comprehension. Comprehension means that coherence is established between the parts of a text and the relevance is generated from them. Generating comprehension is a so-called high ability, not just a skill like fluency. It seems fluency actually has nothing to do with text comprehension. Okay. Bəs nəyə görə səlis oxu mətnin anlanması ilə bağlı, yəni mətni oxuyub anlamağa gedən bir körpü rolunu oynayır. Burada demək olar ki, ekranda da gördüyümüz kimi avtomatik, yəni avtomatik oxunun, ümumi sürətli oxu, dəqiqlik və yaxud da ki, ifadəli oxunun mətni anlamaqla bağlı heç bir əlaqəsi yoxdur. Yəni, mətni oxuyub anlamaq o deməkdir ki, əlaqə mətnin hissələri arasında və əlaqələr qurulur və bu zaman isə onlardan ümumi bir nəticə əldə olunur. Yəni, biz buna həmçinin də anlamanın yaradılması, yəni mətn daxilində əgər anlama prosesi baş verirsə, biz bunu həmçinin də yüksək səviyyəli bir qabiliyyət kimi anlayırıq. Yəni, bu bacarıq deyil, sırf qabiliyyət kimi tanınır. Yəni, belə görünür ki, səlis oxunun mətni oxuyub anlamaqla əslində buradan belə görünür ki, bir əlaqəsi yoxdur. Okay. The connection between text comprehension and fluency is justified as follows. If word and sentence perception happens without mental effort, unconsciously and autonomously, the reader is cognitively relieved. He does not have to concentrate on the level of word and sentence awareness. Deməli, mətnin oxuyub anlamaqla və mətndəki oxuyub anlamaq və həmçində səlis oxu arasındakı əlaqə aşağıdakı kimi təsvir olunur. Əgər bir söz və yaxud da ki, cümlə heç bir əqilli cəhd olmadan, yəni düşünülmüş şəkildə baş vermədən başa düşülürsə, bu deməkdir ki, artıq oxucu burada idraki baxımından rahatlayır, yəni özünü çox da yormur. Bu deməkdir ki, bu zaman həmin oxucu sözün və ya sözün səviyyəsinə və yaxud da ki, mətnin ümumi strukturuna köklənmir. Okay, this frees up cognitive resources. Thus, the reader has the opportunity to concentrate on comprehension. Thus, text comprehension is not achieved through fluency reading, but the prerequisite for text comprehension is given. Alright. Bu deməkdir ki, yəni artıq oxucu mətnin ümumi mənasına köklənməyə bir imkan tapır. Yəni, buradan belə bir nəticə gələ bilərik ki, mətnin anlanması, oxuyub anlanması səlis oxu vasitəsilə həmin anlamaya nail olunmur. Lakin ilkin şərt olaraq, yəni əgər bir mətni oxuyub anlamaq istəyirsinizsə, sözü ki, ilkin şərt olaraq səlis oxuya ehtiyac duyulur. Thank you. Welcome. Reading fluency is a basal skill, as can be seen from the multi-level model of reading literacy. It develops in parallel
with written vocabulary from school entry into young adulthood. If reading fluency lags behind language comprehension, it must be specifically promoted. In German, this is the case for about a quarter of the 15-year-olds. Okay. Deməli, səlis oxu təməl bir bacarıq hesab olunur. Biz bunu deməli oxu savadlılığı üzrə verilən çox səviyyəli modeldən də görə bilərik. O, həmçinin yazılı lüğət ilə birlikdə inkişaf edir. Ta məktəb dövründən, hətta yetkinlik dövrünə dək yazılı lüğət vasitəsi, lüğətlə birlikdə paralel şəkildə inkişaf edir. Əgər səlis oxu dilin anlanmasından, dilin mənimsənilməsindən arxada qalırsa, o xüsusi şəkildə irəli çəkilməlidir, inkişaf etdirilməlidir. Almaniyadan bir nümunə gətirəcəm. Almaniyada bu sırf 15 yaş şagirdlərin 1/4-də baş verən bir haldır. Continue, please. Okay, maybe you are interested in PISA because you know it in Azerbaijan as well. In the current PISA study, more dimensions were tested than in previous cycles. You can see the dimensions of text comprehension in the middle of the graphic. Task management was tested as a new dimension. That was done because the digital world, the texts that need to be understood have changed. But reading fluency was also tested for the first time. It was done for the first time because it was recognized, at least, that even 15 years old often do not read text fluently. How was reading fluency tested? Mən siz xahiş etdiyiniz kimi PISA tədqiqatı barədə də bir məlumatı burada yerləşdirdim. Burada verilən sırf tapşırığın belə idarə olunması, hansı ki task management adlanır, bu yeni bir sahədir və ilk dəfə olaraq PISA-da da səlis oxu bacarığı testdən keçirilmişdir. Yəni şagirdlər arasında, 15 yaş şagirdlər arasında yoxlanmışdır. Amma nəticələrdən də belə qənaətə gəlmişdir ki, şagirdlərdə səlis oxu bacarığı aşağı səviyyədədir. Bəs bu səlis oxu bacarığı şagirdlər arasında necə yoxlandı? All right, go on please. So, how was it tested? Students had to read sentences in a limited amount of time, and they had to judge whether they made sense. You can see an example on the slide. Okay, demək tədqiqatda, biz tədqiqatından öncə səlis oxunun ölçülməsindən dair şagirdlərə bir neçə cümlə təqdim olundu. Hansı ki, bu cümlələr burada göründüyü kimi onlar bilməlidirlər ki, bu cümlələr hər hansı bir mənaya gələ bilirmi? Məsələn, burada 2 nümunə təqdim olunmuşdur. Nümunədə birinci nümunə deməkdir ki, bir şagird dünən kitab oxuyurdu. İkincisi isə təyyarələr itlərdən yaranır. Burada artıq şagird 3 dəqiqə ərzində bilməlidir ki, bu cümlə hansı bir mənaya gəlir və ki, də burada aşağıda sual qoyulmuşdur ki, şagird 3 dəqiqə ərzində bu qərarı neçə dəfə oxumaqla bu qərarı verə bilər və o neçə dənə səhv etdi. Alright. So, 3 problem groups were formed: slow readers, speeded readers, and inaccurate readers. The result was fluency is a very important factor to explain the differences between reading comprehension. Poor reading fluency can explain about 10 to 20% of the differences in text comprehension. Deməli, burada nəticə etibarilə artıq gördüyünüz kimi oxucular 3 səviyyədə bölündü. Birinci səviyyə ondan ibarətdir ki, aşağı tempdə, yəni yavaş oxuyan oxucular, ikincisi sürətli oxucular, üçüncüsü isə qeyri-dəqiq oxucular. Yəni bunlar daha çox, birinci o deməkdir ki, yavaş oxucular çox sərf edirlər, çox vaxt sərf edirlər. Onların bir neçə cümləni oxumağa vaxtları çox gedir. Sürətli oxucular düzgün cavabı təxmin etməyə sürətli şəkildə
şəkildə cəhd edirlər. Onlar sürətli oxuyurlar, lakin çoxlu səhvlər edirlər. Amma 3-cü səviyyədəki oxucular isə ümumiyyətlə onlar vaxtdan asılı olmayaraq çoxlu səhvlər edirlər. Sonra isə qeyd olunmuşdur ki, aşağı oxu səviyyəsi, deməli aşağı səlis oxu səviyyəsinə malik olan insanlar tekst mətnin anlanmasında, dərk olunmasında 10-20% bir fərqli yaradırlar. Okay. Students who remain below level 2 do not meet the minimum of reading proficiency. The weak 15 years old in Baku and in Germany are very similar in profile. Almost half of them have problems reading fluently. These students are at high risk of not being able to successfully integrate into the workforce. To put pointedly, the poor text comprehension is not due to stupidity of laziness, but a lack of reading fluency, which was naturally accumulated into overall poor skills over the course of their schooling. İndi isə gəlin 15 yaşlar arasında ikinci səviyyədən aşağı olan oxucuların statistikasına nəzər salaq. Burada iki ölkə bir-biri ilə qarşılaşdırılmışdır. Bunlardan birincisi Almanya, ikincisi isə deməli Bakıdır. Burada yəni Azərbaycandır. Burada demək istəyirik ki, ümumiyyətlə ikinci səviyyədən aşağıda qərar tutan şagirdlər minimum oxu bacarığı tələblərinə cavab vermirlər. Bu həm profil baxımından həm Bakıda, həm də Almaniyada 15 yaşlılardakı vəziyyət eynidir demək olar ki, onların demək olar ki, yarısının səlis oxu ilə bağlı problemləri var. Yəni ki, bu şagirdlər oxuduqlarından bir nəticə çıxarmaq baxımından arxada qalırlar. Daha dəqiq desək, aşağı mətnin ümumiyyətlə aşağı səviyyədə anlamaq, ondan bir nəticə çıxartmağın tənbəlliklə və yaxud da ki, belə deyək, aşağı bilik səviyyəsinə malik olmaqla bir əlaqəsi yoxdur. Bu sırf səlis oxunun boşluğundan irəli gəlir, yəni zəifliyindən irəli gəlir. Hansı ki, bu da təbii olaraq artıq məktəb dövründə zaman-zaman artaraq oxuyub anlamanın daha da zəifləməsindən gətirib çıxarır. It's a vicious circle. You see, many students fall behind in reading development because they can't read well, they don't like to read. So they read little. Therefore, they barely improve their reading performance and much more slowly than their classmates. They cannot learn from texts. They develop of a self-concept as non-readers. The profile of poor readers is very similar between Germany and Baku. Burada isə biz Almaniyadakı bu dairəni verilmiş bu dairəni nəzərdən keçirək. Deməli, burada şagirdlər gördüyünüz kimi şagirdlər ümumilikdə oxunun inkişafında arxada qalırlar. Çünki onlar yaxşı oxuya bilmirlər və yaxud da ki, oxuduqlarını xoşlanırlar. Digər isə məsələ, bunun digər bir səbəbi isə onlar az oxuyurlar və həmçinin də oxu performanslarını çox nadir hallarda inkişaf etdirirlər bu yolla. Digər sinif yoldaşları ilə müqayisədə daha yavaş oxuyurlar. Həmçinin onlar oxuduqları mətnlərdən heç nə öyrənmirlər və bayaq da qeyd etdiyim kimi eyni vəziyyət Almaniya və Bakıda müşahidə olunur. Continue, please. Okay. That was the importance of reading fluency, and we go on to methods of promoting reading fluency. Okay? Okay, yes, sure. The most important thing is to read aloud with the students. This is the only way for weak readers to recognize their reading skills and reading errors themselves. Second, it is also important that reading is repeated. It is assumed that a graphically new word must be looked at 4 times with awareness for to enter the sight vocabulary.
The first time it is not yet recognized, but maybe decoded. Through repetition, it is practiced. Third, a reading model is very good, with which can be read together. The model gives the correct stress. It can also give corrective feedback when a reading mistake is made. Finally, it is necessary that the text does not overwhelm. It must not contain too many words that are graphically unknown. For even 100 words, there should be no more than 5 words which are unknown. Aha. Okay. Mən indi isə ümumilikdə səlis oxununu inkişaf etdirilməyin yolları barədə danışacağım və bir neçə komponenti sadalayacağım. Bunlardan ən birincisi yüksək tonla, yəni səssiz şəkildə oxumaqdır. Bu zəif şagirdlərin, yəni zəif oxuma bacarığına malik şagirdlərin oxu bacarıqlarını inkişaf etdirə bilər və həmçinin onlar sözlə etdikləri səhvləri tez fərqinə vara bilərlər və sözləri tanıya bilərlər, oxuyan zaman sözləri tanıya bilərlər. İkincisi isə oxunun təkrarlanmasıdır. Yəni, belə ehtimal olunur ki, güman olunur ki, əgər yeni bir söz diqqətli şəkildə 4 dəfə oxunarsa, bu artıq vizual olaraq yaddaşa köçür, yəni artıq şəkli olaraq beynimizdə canlanır. Yəni, ilk dəfə bu söz tanına bilməyə bilər, lakin dekodlaşdırılır. Sonra isə növbəti təkrar zamanı isə bu praktikadan keçir və vizual olaraq sözün şəkli beynimizdə canlanır. Üçüncü isə gördüyümüz kimi xor şəklində oxu modelidir. Bu oxu modeli çox yaxşıdır, hansı ki birlikdə oxunur, xor şəklində oxunur. Bu nədir bunun faydası? Bu birincisi düzgün vurğunu qoyur, yəni hansı sözün üzərində vurğu qoymaq lazım olduğunu bildirir. Sonra isə əgər oxuda hər hansı bir səhv müşahidə olunarsa isə düzgün, yəni inkişaf etdirici rəy verilir. Ən sonda isə onu da nəzərə almaq lazımdır ki, oxunan mətin çox da yüklü olunur, çox yüklənmir. Yəni, yüklənmək dediyinə nəzərdə tutulur. Yəni, buradakı sözlərin mənası nəzərdə tutulur. Hər 100 sözdə 5 sözdən çox olmayaraq 5 sözün artıq bilinməyən, yəni yeni söz verilə bilməz. Okay. I will show you a short film, which is unhappily in German, so the translation won't go on. You see 12 years. Ich weiß das nicht. Ich, Felix, der Linksausen und Wirbelwind. They read choral, as you remark. Yeah. Es wird schlimmer, seitdem mein Vater nicht mehr zu Hause wohnt. Und irgendwann, das weiß ich bestimmt, bin ich so schlecht, dass man nicht aus der Mannschaft The trainer will correct. Das bringt mich nicht, sagte sie. Ich muss mir Fliegenfänger kaufen. Fliegenfänger. Ich muss mir Fliegenfänger kaufen. The trainer, the pupil, the student who is a little better than the other is correcting the other. He explains as well words. Kind of peer learning, yeah. The poor reader gives a sign and he reads on his own. Hat es uns eiskalt erwischt. Dieses Mal wurde es ernst. Und wenn... It's okay. Okay, next one.
Wait, I'm sorry. Wait, let me just give some information about that video. Okay. Alright. Aha, burada mən 15 yaşlı. Burada mən sizə deməli video göstərəcəm indi. Bu video təəssüf ki, Alman dilindədir. Lakin buradakı oxu növü xor şəklində oxumaqdır. Yəni cüzlər şəklində, səsli şəkildə oxumaqdır. Birincidə gördüyünüz kimi uşaqlar oxumağa başlarlar. Lakin artıq ikinciden başlayaraq bir oxucu digərindən geridə qala bilir. Amma bayaq da qeyd etdiyim kimi burada da artıq proses irəlilədikcə inkişaf etdirici rəy verilir. Yəni digər şagird öz həmyaşıdına artıq kömək edir. Gördüyünüz kimi əl işarəsindən izlətməklə, göstərməklə digər şagirdin, yəni geridə qalan şagirdin artıq normal bir tempdə oxumağına kömək edir. Yeah, continue please. I hope you did remark, I didn't know if I said it. There's a little difference between the competencies between the readers. One is a little better, he conducts the whole thing, and one is a little worse. You got that? Yeah, yes. Okay. Buna demək unutdum ki, demək oxuculardan biri, yəni bayaq şagirdlərdən biri daha yüksək oxu səviyyəsinə malik idi. İşte oxu bacarığına, digəri daha aşağı oxu bacarığına malik idi. Yeah, I said. Thank you. It's very easy to check fluency with a student. You have to look, no faltering before words, then automation is okay. Less than 5 errors per 100 words, accuracy is okay. Faster than 100 words per minute, speed is okay. Making sense of word groups, segmentation is okay. Reading fluency is really easy for everybody to diagnose. Here I did diagnose just speed and accuracy. I took a sheet of paper and I listened and I made a sign for every word the student spoke. I made an F, which means mistake in German, and I made an OK for the other words, and I made always 10 signs in a line. And by that you easily can look, after 1 minute, he has 95 words per minute. He has 11 mistakes, mistakes. So it is not so very slowly, but much too much mistakes. He's a speedy reader. Okay. Ümumiyyətlə, səlis oxunu yoxlamaq asandır. Yəni, siz belə deyə bilərik ki, bir şagird tutaq ki, bir şagirdin yüksək səviyyədə səlis şəkildə oxumağını yoxlayırsınız. Bunlardan birincisi, sizin meyarlarınız nə olur? Əgər o dayanmadan, heç bir pauza vermədən, axsamadan sözləri oxuya bilirsə, onda bu deməkdir ki, onun ümumi sürəti, avtomatik olan sürəti yaxşıdır. Əgər 100 sözün içərisində 5 dənədən az səhv edirsə, deməli dəqiqlik də yaxşı səviyyədədir. Bir dəqiqəyə 100 sözdən bir dəqiqəyə 100 sözü sürətli şəkildə oxuya bilirsə, deməli sürət də yerindədir və növbəti sonuncu meyar isə oxuduğu sözlər, söz qrupları arasında bir əlaqə varsa, yəni oxuduğundan bir məna çıxara bilirsə, deməli segmentasiya da yerindədir, yaxşıdır. Burada mən bir nümunə qoymuşam, özünüz gördüyünüz kimi. Yəni buradakı əsas meyar, dördünü birləşdirdikdə əsas dəqiqlik və sürətdir, hansı ki mən ölçmüşəm burada. Yəni bir şagirdlər sözləri dedikcə notlarımı götürmüşəm və işarələri qoymuşam. Sözsüz ki, burada müşahidə etdiyim məqam odur ki, sürətli oxucular yavaş oxumurlar, kifayət qədər yaxşı sürətlə oxuya bilirlər, lakin onlar çoxlu səhvlər edirlər. Go on, please. Okay, thank you. Training reading fluency is very effective. I will show you the design and the results of an interventionary study. Okay? All right. I go on. Here you go. That was done in Frankfurt with my colleague at the Institute of Psychology. I'm at the Institute of Literature and its didactic. And naturally, we had also on the research associates with us. The intervention, we had 2 treatments for the intervention. One was sustained silent reading
treatment group 1, silent reading group. And the other one was paired reading, as you saw in the film. So fluently, for fluence promotion. Yeah. That was treatment group 2. Okay? Deməli, biz Frankfurtda, mən Frankfurtda apardığımız bir tədqiqat barədə danışmaq istəyirəm. Layihə adlandırmaq olar bunu. Deməli, layihənin əsas məqsədi Səlis oxunun inkişaf etdirilməsi yollarını araşdırmaq idi və mən və mənim kolleqalarım, mənim təşkilatım və Psixologiya İnstitutunun nümayəndələri birlikdə apardıq bu əməkdaşlığı. Bizim deməli, təklif etdiyimiz iki təcrübə qrupunu var idi bizdə. Birincisi o idi ki, sakit oxu. İkincisi isə səsli şəkildə yüksək səs tonu ilə oxumaq nəzərdə tutulurdu. Continue, please. Okay. The sustained silent reading time, the students got a big number of nice books, which were easy. They got 3 times per week, 20 minutes free reading time in the class, in the school, just reading. They had an independent book selection, more or less independent because the books we gave were limited at least. They had a minimal control, that was this reading journey pass. They just wrote the title and what they read of the book. And we made kilometer reading as a framework. So those classes who did read the most kilometers, if you just have all words together in a line and you can calculate the kilometers, and this class who had most was the winner, like that. We made it like that. Okay. Mən birinci təcrübə qrupumuzda, yəni bu ibarət idi ki, səssiz şəkildə oxunun nəzərdə tuturdu. Bunun komponentləri nə idi? Deməli, bir həftədə 20 dəqiqə olmaqla 3 dəfə, hər biri 20 dəqiqə 3 dəfə oxu nəzərdə tutulurdu. İkincisi, müstəqil kitab seçimi idi. Üçüncüsü, dediyimiz, burada artıq mövzunun I'm sorry, Miss Cornelia. I couldn't get the meaning of reading pass. Of reading pass? Could you please explain? It's like a passport, and it's just a sheet to have a minimal control. That the students had to write which book they read and from if they read 10 sides or 20, or from where to where they read, and the teacher has a look and makes an okay for it. It is minimal for control. And kilometer reading as framework. This is to measure the speed or what? No, we didn't measure anything. It was a promotion. So we tried to promote reading fluency, and reading a lot promotes reading fluency. That's easy. So reading, you learn by reading. If you read more, you read better. That's clear. So that was one treatment, and the other treatment was by tandem. I'll explain afterwards. Okay. Deməli, burada üçüncüdə o deməkdir ki, şagirdlər öz istədikləri kitabları seçə bilərlər. Burada artıq müəllimlərin minimum səviyyədə kontrolu, nəzarəti nəzərdə tutulur. Digəri isə adlandırdığımız bir çərçivə sənədidir ki, burada da, məsələn, üçüncü haqqda şəkil də verilmişdir, özünüz görürsünüz ki, dördüncüsü isə artıq şagirdlərin ümumi meyillər əsasında, yəni nə dərəcədə oxuduqlarına dair hansı ölçülər olmalıdır, meyillər nəzərdə tutulmalıdır, bir çərçivə sənədi olaraq qeyd olunur və bildirmək istəyirəm ki, bunların hər biri şagirdin səlis oxusunu inkişaf etdirməkdən ötürüdür. Yəni, şagird nə qədər çox oxusu, onun səlis oxu bacarığı o qədər də tez sürətdə inkişaf edəcək. Okay, that was first treatment for promoting fluency, and the second treatment was a paired reading allowed in a tandem. So maybe you easily can read on your own. We had a little stronger and a weaker reader. Okay, you can read on your own. Yeah.
Okay, so let me explain that. İkincisi isə artıq burada qeyd edildiyi üçün mən səsləndirməyəcəm. İkinci deməli təcrübəmiz, həll yolumuz isə cütlər şəklində oxumaqdır. Yəni burada şəkildə gördüyünüz kimi şagirdlər cütlük şəklində, cütlər şəklində səsli formada oxuyurlar. Deməli burada həm zəif, həm içində güclü oxucu olur. Onlar sinxron formada bir mətni 4 dəfə oxuyur və burada həm oxucu, həmçində məşqçi olur. Təlimçi və ya məşqçi adlandıra bilərik. Bu zaman o şagirdlərin, həmin məşqçi şagirdlərin, yəni qız və oğlan fərqi yoxdur, onların barmaqlarını deməli, barmaqlarının nə dərəcə sözləri izləməyinə fikir verir və həmçinin də etdikləri səhvləri düzəldirlər. Sonra isə oxucular isə həmçinin sürət və məşqçinin intonasiyasından asılı olaraq özlərini düzəltməyə çalışırlar və onlar əgər tək oxuyurlarsa, cütlər şəklində olduqda daha özlərini görə stresli hiss edirlər, lakin tək şəkildə oxuduqda isə özlərini daha güvəndə hiss edirlər. That you saw the film, this setting. Yeah. You saw, huh? Okay. Yes, yeah. So our research questions had been those. Maybe again, I don't read it. You just can translate it. We want, Yeah, what sure. we wanted to know. Yeah. Biz həmçində tədqiqatımızın suallarını formalaşdırmışıq və onu təqdim edirəm. Oxumağıma ehtiyac yoxdur, zəhmət olmasa, yəni tərcümə edərdiniz. Burada ilk sualımız, tədqiqat suallarımızdan ilki odur ki, deməli, Səlis oxu, proses içərisində, yəni proses daxilində inkişaf edirmi? Sonra isə deməli, mətnin oxuyub anlanmasına və oxu motivasiyası arasındakı təsirlər varmı? Yəni bir-birinə təsiri varmı? Bundan sonra isə digəri isə mətnin oxuyub anlanması, sonra aşağı səviyyəli anlama faktorları və həmçinin də oxu prosesindən və məzmundan kənarda digər göstəricilər arasındakı əlaqələr nələrdir? Ondan sonra isə fərqləndirici effektlər, məsələn, miqrasiya və gender və həmçinin də bu bizim təklif etdiyimiz bu həll, adlandırdığımız bu həll sinif şəraitində həyata keçirilə bilərmi? Okay, thank you. That was our sample. It had been a 6 years level, and Hauptschul classes means these are in general poor readers. This is the lowest form of our school system. So we looked for those readers who were at risk. We had a different number of classes per group and control group, so that's not so important, is it? Yeah. Biz burada nümunə olaraq deməli 6-cı səviyyəyə malik olan şagirdlərdən götürülmüşük. Yəni 31 dənə burada gördüyünüz kimi sinif var və siniflər seçərkən isə xüsusilə həmin sinifdəki ən riskli qruplarda yer alan şagirdləri nəzərdə tutduq və bizim burada 2 qrupumuz var, 2 təcrübə qrupumuz var, sonuncusu isə nəzarət qrupudur. Birinci qrup bayaq dediyimiz kimi cütlər şəklində oxumadır, ikincisi səssiz şəkildə oxuma, üçüncüsü isə nəzarət qrupudur. Okay, here you see the design of the study. So we made pre-tests and post-tests and follow-up tests. We had a control group and we had standard curriculum and we had our both intervention groups for half a school year. Biz sözsüz ki, hər bir tədqiqatda olduğu kimi burada da dizayndan söhbət getdi deyə bilərik ki, sentyabr, fevral və iyun aylarında müvafiq olaraq tədqiqatdan öncəki testi, tədqiqatdan sonraki testi, sonra isə ümumi nəticəni də monitoring etmək üçün yenidən testlər etdik. And these are the instruments for criteria variables we used. For fluency, we had 3 different tests. You might not know them, so I don't announce them. Ne? They are a test for reading speed, word comprehension, and sentence comprehension. And we had also qualitative analysis for segmentation.
Biz burada tədqiqatda testlər həyata keçirilmişik, lakin bunlar statistik testlər olduğu üçün auditoriya bununla bağlı məlumatlı olmaya bilər. Amma deyə bilərik ki, biz keyfiyyət dizaynına, keyfiyyət metodundan istifadə etmişik bu tədqiqatı apararkən. Okay, and we had some other tests for reading comprehension, reading motivation, and related self-concept, reading self-concept scale. These are international instruments. I don't know if you're interested in. They are just written here. Yeah. Yeah, okay. I can give some information if it's okay. Okay. Right. And now 1 year later or 2 years later, we are already with the results there. And here you see the average speed. So you see the different groups in speed, and you see the paired reading, which is dark blue, and which is between pre and post test, so before the intervention and directly after the intervention. And you see pre and follow-up test, so before the intervention and after a whole school year. And you see paired reading is quite strong, it's significant. Yeah. Aha, biz deməli 1 və 2 ildən sonra da artıq nəticələri gördük öz layihəmizin. Özünüz də qrafikdən gördüyünüz kimi tədqiqatdan demək cütlər şəklində oxuma, tədqiqatdan öncə və tədqiqatdan sonraki vəziyyətini görürsünüz ki, tədqiqatdan öncə və tədqiqatdan sonraki arasında əməli başlı bir kifayət qədər əhəmiyyətli bir fərq var. Bu deməkdir ki, tədqiqat zamanı bizim həyata keçirdiyimiz, təklif etdiyimiz üsul şagirdlərdə, yəni cütlər şəklində oxuma şagirdlərin səlis oxu bacarığını kifayət qədər yüksəldir. Okay, and now the picture doesn't change very much. You see the same for accuracy and automatization. Again, you see significant for paired reading. Deməli, qrafik gördüyünüz kimi o qədər də çox dəyişmir. Biz burada isə ölçdüyümüz ümumi deməli dəqiqlik və düzgün şəkildə oxumaqdan söhbət gedir. Burada da həmçinin yenə də tədqiqatdan öncə və tədqiqatdan sonraki nəticələr əks olunur. Okay, and you see almost the same picture for sentence comprehension. There are not that much success between the half year, between pre-post and pre-follow, but it's the same picture, it's significant. Aha, burada da cümlənin oxuyub anlaması ölçülmüşdür. Sözsüz ki, burada cütlər şəkildə oxumağın nəticəsində cümlənin başa düşülməsi ölçülmüşdür və eyni şəkildə, lakin biraz buradakı fərq o qədər də çox deyil, cüzidir. And once more for text comprehension, and again, always paired reading is very strong. Yenə burada da demək olar ki, yəni eyni səviyyədədir, elə bir şey dəyişməyib. Digərlərin nisbəti dəyişikliyi azdır. Okay. The self-concept goes into negative after 1 year, but that's quite normal. The motivation to learn was set at 0 at the beginning of the project. It basically decreases continuously during the school run. That's for all subjects and overall school. That's why you see the negative result here. However, it is smaller for the paired reading group than for the other two groups. So summary to these results, compared to the control group, the paired reading group shows a significant increase in all measured dimensions. After the training process, students in this group were able to read quicker, to understand texts more comprehensively, and they showed a higher reading self-concept than traditional educated students. Deməli, şagirdlərin öyrənmək üçün qoyulan motivasiya layihənin əvvəlində 0 səviyyəsində idi və bu əsasən məktəb dövründə, akademik bir il ərzində davamlı olaraq azalır. Ona görə də biz burada mənfi nəticələri, negativ nəticələri görə bilirik. Lakin bununla belə digər iki qrup ilə müqayisədə deməli cütlər şəklində oxu qrupunda
daha azdır bu. Yəni biz buradan belə bir nəticəyə gələ bilərik ki, nəzarət qrupu ilə müqayisədə təkrar şəkildə cütlər formasında oxuyan qrup demək bütün belə deyək, bütün müstəvilərdə, bütün sahələrdə daha yüksək artım göstərdi. Artıq təlim prosesindən sonra isə şagirdlər daha sürətli və oxuduqlarını anlayaraq oxuya bilirdilər və bu həmçinin də ənənəvi oxuyan şagirdlərlə müqayisədə onların daha yüksək nəticə göstərməyinə səbəb oldu. Okay, thank you. At last, I'd like to show you, in my opinion, very interesting regression analysis. I can't explain you the calculation and so on. That's quite complicated. But I want to highlight 2 points. If you look just at reading speed with 0.51, it has a very strong influence on text comprehension, a very strong influence, and it's highly significant. And the second, what I want to highlight is if you look at fundamental cognitive ability, that's intelligence. Fundamental cognitive ability has a very low influence by reading fluency. So reading fluency is very strong, and acquiescing reading fluency is possible even if the fundamental cognitive ability is low. So if you have pupils which are not, to say it easy, which are not so very intelligent, maybe they are less intelligent, they can acquire reading fluency. They can become fluent. If they get text comprehension, that depends from intelligence. But reading fluency doesn't depend from intelligence, and that's a very good news for my opinion for teachers. That means everybody can learn it, even if he is not that intelligent. Yeah. Okay, it's a good point. Yes, I agree. Deməli, mən burada regressiya təhlili barədə danışmaq istəyirəm, lakin sadəcə burada 2 məqama sizin diqqətinizi çəkmək istəyirəm. Bunlardan birincisi oxu sürətidir. Deməli, məlum olmuşdur ki, oxu sürətinin mətnin oxuyub anlamağına çox güclü təsiri var. Lakin 4-cüdə gördüyünüz fundamental kognitiv bacarığın, yəni bir sözlə intellektin isə səlis oxunun heç bir təsiri yoxdur. Bu deməkdir ki, ola bilsin ki, sizin intellektual səviyyəniz, yəni şagirdlərinizin intellektual səviyyəsi aşağı ola bilər, lakin ona kifayət qədər səlis oxu bacarığına malik ola bilərlər. Mənə görə bu çox yaxşı bir haldır, çünki xüsusilə bu müəllimlər üçün çox yaxşı bir haldır, çünki onlar artıq şagirdlərinin səlis oxusunu inkişaf etdirməyində intellektin bir rolunu görməyəcəklər. Yəni həm aşağı intellektə sahib, həm də yuxarı intellektə sahib şagirdlər səlis oxuya bilərlər. Okay, I come to the last short summary of the findings. My last file is success of phonetic reading procedures can be explained by practice. These procedures are less dependent on instructional level. Success of phonetic reading procedure depends to a greater extent on school, cultural, and classroom specific conditions. Son olaraq, mən bizim tədqiqatın tapıntılardan qısa təsvirini verəcəm. Lakin ondan qabaq demək istəyirəm ki, səsli oxu üsullarının uğuru, həmçinin də nəyə görə uğurlu olması, həmçinin də praktika ilə də, təcrübə ilə də izah oluna bilər. Yəni ki, bu üsullar tədrisin səviyyəsindən çox az şəkildə asılıdır. Həmçinin bundan başqa fonetik, yəni səsli oxu üsullarının uğuru böyük bir qismdə məktəbdə yaradılan mədəniyyətdən və sinifdəki şəraitdən asılıdır. Okay, do you want me to translate this once, short summary of the findings as well? Yeah, the slide has to be translated because I didn't announce it.
Okay. Yes, if you want, I can. İndi isə tapıntılarımızın, yəni tədqiqatın nəticələrinin, tapıntılarının qısa xülasəsini vermək istəyirəm. Biz əvvəldə qeyd etdiyimiz kimi cütlər şəklində birinci tapıntı ondan ibarətdir ki, cütlər şəklində yüksək səslə oxu prosesi Səlis oxunu inkişaf etdirməyə də böyük rol oynayır. Yəni bu sonradan isə həmçinin duyub anlamaqda nailiyyətlərə əldə olunmağına da gətirib çıxara bilər. Digərində, amma ki, birinci bizim təcrübə qrupundan fərqli olaraq ikinci təcrübə qrupunda bunun o qədər də effektini görmədik. Bu təcrübə qrupu səssiz şəkildə oxumağı, yəni əl işarələrinin oxumağı nəzərdə tuturdu və düşünürük ki, deməli, əlavə bir tədqiqata da ehtiyac var bu istiqamətdə. Həmçinin də bunu demək lazımdır ki, səsli oxu, daha doğrusu səlis oxu mətnin oxuyub anlanmasında güclü bir göstərici hesab olunur. Okay. All those findings are for 6th class weak readers, poor readers, as I told before. Yes, I just say it once more. Okay, that was I was speaking about the 4 bullets, and thank you for your attention. Thank you. Thank you. Okay, thanks a lot. Now I will just try to get some questions from our audience. Let me see. I stopped the screen sharing. Yes, you can stop sharing the screen. Okay. Okay, Miss Cornelia, there is a question, as you see, in the chat box in a written form. Okay, the questions, can you read? Yeah. Okay, let me just tell them in Azerbaijani for our audience first. Okay. Then you can answer after me. Wait. Deməli, hörmətli izləyicilərimiz, bizim artıq webinarın sırf ekspert tərəfindən olan hissəsi başa çatmışdır. İndi isə biz sual-cavab sessiyasına başlayırıq. Burada bir neçə sual ünvanlanmışdır. İlk növbədə onları Azərbaycan dilində mən oxuyacağım. Ekspertin cavabından sonra isə tərcüməni verəcəm. Bir dəqiqə indi sualları oxuyum. Suallar oxuyum sizə Azərbaycan dilində. İlk sualımız ondan ibarətdir ki, Alman dili üzrə müxtəlif yaş qrupları üzrə oxu sürəti normativləri müəyyən olunubmu? Məsələn, 6 və ya 15 yaş şagirdlər bir dəqiqədə neçə söz oxumalıdırlar? Okay, I begin. From the first one, yeah? Have reading speed norms for different age groups been determined for German language? Yes, they have, actually. We have a number of actual studies which look at 2nd class, 3rd class, 4th class, and so on. And also at 15 years old, which differs very strongly. The point is that the words are in relation to the age of the kids. So at 4th class we have a group of words in German. These are about 300 word parts which should be known by 4th class. And in 4th class we have, to answer the second question, we have about 120 in average. But we have in 4th class also about 25% of students which are clearly under 100 words per minute. No? So, but testing this always depends on complexity of the words. And we have standards of words which students should gain if they are at the end of their basic schooling. So if they are 10 at the end of 4th class, which should be there. No? 100 words per minute in the beginning of the 3rd class, or so that means 9-year-olds. 9-year-olds should be at 100 words, but they often, I already said, they often are not. No?
especially if German is not their mother tongue. And we have a lot of people which are learning German as a second language, and for them they are clearly weaker or poorer than those ones. But we have also a lot of Germans who are not fluent. So, okay. You mean that for the third class, 100 words, right? It should be there, yes. So third class, they should be able to read short children books, about 50 pages, not manuscript pages, slide pages, but the first books should be read in the third class. Deməli, bu sözsüz ki, thanks for your answer. Deməli, bu sözsüz ki, şagirdlərin yaşından və həmçinindəki oxuduqları məlumatın mürəkkəbliyindən asılıdır. Amma burada nümunə olaraq deyə bilərəm ki, 3-cü sinifdə oxuyan bir şagird, 9 yaşlı bir şagird bir 100 sözü oxuya bilər. Təxminən bir dəqiqə ərzində və onlardan həmçinin də şagirdlərdən 50 səhifəlik bir kitabı oxumaq da güman olunur ki, onlar oxuya bilərlər. Bundan başqa, əgər bir şagirdin əgər dili, yəni əsas ana dili Alman dili deyilsə, yəni bu kimi faktorlardan nəzərə alınır. Amma belə təxmini dedikdə, şagirdlərin 25%-i əsasən 100-dən daha aşağı səviyyələrdə, siniflərdə 100 sözün aşağı oxuyurlar. Okay. So next 100 words is intended. Okay. Reading fluency achieves surely students' learning abilities clearly, very clearly, because students which are in the second class back with their fluency development compared to their classmates, they don't catch this difference. This difference goes bigger and bigger and bigger through their school career. So clearly, if fluency is not good established, students will not be able to learn like their classmates, and they will have a bad performance in all subjects all over school. That must be clear, because they don't read proper. Texts go more difficult and more difficult by the age, and the distance to their classmates goes bigger and bigger and bigger. Deməli, sual ondan ibarətdir ki, növbəti sualımız, Səlis oxunun şagird nailiyyətlərinə təsiri var. Bu istiqamətdə tədqiqat aparılır. Ms. Cornelia, what about the study conducted in this direction? I mean, the influence of reading fluency on student achievements. Is there any study done in this direction? There are lots of studies, lots of, for different classes, for different school forms, for different heritages. So for people who come in from Turkey, who come in from Arabic, we have different migration. For women and for girls and boys as well, we have a lot of studies since 30 years. For 30 years. Deməli, sualın cavabı olaraq ekspert bildirir ki, aydın şəkildə Səlis oxunun şagird nailiyyətlərinə təsiri var. Amma ki, bunu demək olar ki, şagirdlər mesela 2-ci, 3-cü siniflərdə nisbətdə ara qısa olur, onu o qədər hiss etmək olmur. Amma il sinif bə sinif şagirdlər ilərlədikcə, əgər onlarda səlis oxuda zəiflik varsa, bu get-gedə artır və çevrilir. Yəni, sözsüz ki, şagirdin səviyyəsindən də asılı olur. Ola bilsin ki, öz sinif yoldaşından da geriyə qala bilər. Bu istiqamət tədqiqatın aparılması məsələsinə gəldikdə isə, buna dair çoxlu tədqiqatlar aparılmışdır. Hətta 30 ildir ki, bu istiqamətdə tədqiqatlar aparılır. Okay, thank you. What methods are used in research to test students' understanding of words? I showed in the slides the name of those test instruments, and I had to look on my computer. I don't find it. I will explain it. For example, you make a relation between words and a picture. You see a cup, and there are words like plate, table, cup, and something else. And some of those words are just as one letter different to cup.
and the students have to connect it. That's word recognition. And sentence recognition is there's missing a word, for example, in the sentence. So my mother likes strong coffee, and strong is one, and there's a number of words the student has to choose. My mother likes dog coffee, my mother likes house coffee, anything which makes not sense. Only just one solution makes sense. And these are in general speed tests. So we look how long students need to fulfill the test. Okay. Let me translate. Aha, deməli, növbəti sual ondan ibarətdir ki, tədqiqatda şagirdlərin sözü və ya cümləni qavraması hansı üsullarla yoxlanılır? Nümunələr göstərə bilərsinizmi? Deməli, mənim bəli bu vaxtda deyə bilərəm. İki yerə bölmək olar bunu. Bunlardan birinci sözün tanınması, ikinci isə cümlənin tanınması. Yəni, sözün tanınması dedikdə, yəni şagirdlər arasında söz və şəkil arasındakı əlaqəni başa düşmələri, tapmaları nəzərdə tutulur. Sözsüz ki, bunlar sürət testləri vasitəsilə ölçülür. Yəni, şagird, məsələn, tutaq ki, deyək ki, stol və ya stol, telefon və ya digər əşyalar şəkilləri verilmişdir və həmçinin də hərflər verilib ayrı-ayrı. Sırf həmin bu şəkilləri təsvir edən hərfləri onlar birləşdirməlidirlər. Cümlənin tanınmasında isə, başa düşülməsində isə bu zaman bir cümlə verilir. Cümlənin içərisindən, məsələn, nümunə bildirdi ki, mənim anam kofe içir və burada isə bir söz buraxılıb. Tutaq ki, orada bildirilə bilər ki, mesela ev kofesi içir və yaxud daha məntiqli səslənən bir nümunəni tapıb o hissəyə qoymalıdır. Bu zaman isə sözsüz ki, müəllim fikir verir ki, şagirdlər bu prosesləri nə qədər vaxtda həyata keçirirlər. I want to say one word more to the tests. These tests are normed, so that means you find great tables where you can look where your class exactly stands, or this pupil or something. They are known for German students in general. That's the first. And the second is between the languages, there are big differences in acquiring fluency. For example, English is a language where the grapheme-morpheme correlation is quite weak. So the connection between the written word and its pronunciation is not clearly be found by kids or by anybody. And German, this relation between grapheme and morpheme is more close than in English, but for example, less close than in Turkish. Turkish has a very close relation. And so all languages are different in this relation, or most they are different. And to speak about fluency means to take care for the specificity of this language. Aha, mən burada bir məqamda nəzərə çatdırmaq istəyirəm. Sırf səlis oxunun biz nəzərə tutduqda dili də nəzarətdə saxlamalıyıq, dil faktoruna da diqqət etdirməliyik. Çünki məsələn, ingilis dilində bir sözün yazılı forması ilə şifahi forması tamamilə fərqli olur. Yəni, bunun şagird üçün çətin ola bilər. Sözü gördükdə onun və ya sözü eşitdikdə onun mənasını, yazılı formasını təxmin etmək. Lakin Alman dilində və həmçinin Türk dilində nəzərində tutsaq, bu dillərdə sözlərin yazılı və şifahi formalar demək olar ki, eynidir. Bu, deməli, səlis oxu baxımından daha rahat olur şagirdlərə və ümumiyyətlə insanın, hər bir insana. Okay, there's another question. And how many minutes can a 9-year-old child read 50 pages? My God. A 9-year-old child will read 50 pages over some days. It will read 20 minutes one day and 20 minutes another day, and so on. The ability the child has is to have this fictional world in his head and to process and to imagine what happens and to connect the different informations and to connect with itself. These are the big abilities, and it will read about, if it really is 9 years and it is average,
not especially good. It will read about 100, maybe 95, maybe 100, maybe 105 words per minute, and this is a lot of effort for the child still, because it's not totally fluent. If you read, or if I read, I read between 200 and 400 words. That depends from the text. Well, I'm a very good and old reader. That if the text is very complicated, I slow it down and I read 200, and I read repeating because I try to catch the sense. And for a child, it reads, for a 9-year child, it reads much more slower, and it's much more effort for the child. So that's also the reason why we made our trainings not longer than 20 minutes a day. 20 minutes, and after that they did something else, because for the not fluent readers, reading is a very hard concentration job. They had to concentrate very hard, and it makes after 20 minutes they shouldn't go on. Yeah. You should stop it. Yeah. Deməli, bizim növbəti sualımız, deməli 9 yaşlı bir şagird 50 səhifəni nə qədər müddətə oxuya bilər sualıdır. Sualın cavabı olaraq ekspert bildirir ki, bunun üçün xüsusi bir vaxt təyin olunmuyor. Yəni bu digər günə də oxuya bilər və yaxud da başqa bir neçə dəqiqəyə də 20 dəqiqə nəzərdə tutulmuşdu, birinci oxuya bilər. Lakin burada əsas məqam ondan ibarətdir ki, şagird həmin bu mətni oxuduqda, yəni bu oxu materialını oxuduqda nə dərəcədə məlumatları beynində canlandıra bilir, əlaqələr qura bilir. Əsas bizim maraqlandığımız nöqtə bundan ibarətdir. Ümumiyyətlə, bu şagirddən çox böyük bir səy, cəhd tələb eləyir. Məsələn, mən özümün nümunə göstərəm ki, 200-400 səhifəlik bir sözdən ibarət bir mətni oxuya bilərəm, tutaq ki. Amma ki, mən gördükdə bu sözlər və yaxud da ki, mətnin ümumi mənası mürəkkəbdirsə, mən daha da yavaşlayacağım, bu get-gedə azalacaq. Yəni, sürətim də azalacaq və ümumi çox vaxt tələb olunacaq. Ona görə də demək istəyirəm ki, hətta biz təşkil etdiyimiz məşğələləri də çalışırıq ki, oxu məşğələləri 20 dəqiqədən çox çəkməsin. Çünki 20 dəqiqəni çox çəkdikdən sonra artıq şagirdlər öz diqqətlərini, fokuslarını itirirlər və artıq biz istədiyimiz nəticəni əldə edə bilmirik. Son olaraq demək istəyirəm ki, oxumaq ümumiyyətlə çox deməli, köklənmə, fokus tələb edən bir işdir və ümumiyyətlə şagirddən və böyükdən asılı olmayaraq çətin bir fəaliyyətdir. Okay, I'm done. I think our questions finished. Okay, I would like to say one sentence, because I didn't say anything about the texts, but the texts are quite important to test, to train. They're totally important, and there are scales to look on the surface of texts. How long are the words? How long are the sentences? And you can make it by the instruments in the internet, to look how complicated the surface of a text is. And if you have no fluent readers which are not fluent, and you want to train fluency, you will use texts which short words and short sentence naturally, and frequent words, words which are often used in this language. So you will begin the basic vocabulary to have the basic vocabulary in those texts. There are texts which are very complicated naturally, and you read them very slow naturally. Yeah. Okay. Mən mətnlər barədə bir şey vurğulamaq istəyirəm ki, əgər siz şagirdlərdən, yəni aşağı səviyyədə oxuma bacarığına, səlis oxuya malik olan şagirdlərdə səlis oxunu inkişaf etdirmək istəyirsinizsə, o zaman sizin onlara verdiyiniz mətnlərdə qısa cümlələrdən, qısa sözlərdən istifadə olunmalıdır və xüsusilə gündəlik istifadə olunan sözlərə daha çox yer ayrılmalıdır və onlar tez-tez mətn daxilində verilməlidir. Bu yolla şagirdlərə mürəkkəb bir mətn versəniz, onlardan səlis oxunu inkişaf etdirmələrini tələb etsəniz, sözsüz ki, bu alınmayacaq. Okay, Ms. Cornelia, thanks a lot for your speech, for the information you delivered during the webinar. So I addressed all the questions from our audience.
So thanks again. It was very productive and also informative session for us, for our audience. If you want to say something, feel free, then I will just conclude. Lots of greetings to Azerbaijan, which is far away. All right, so have a nice day ahead. So I'm for approximately, if I'm not mistaken, for 2 months, right? We have been emailing, and thanks a lot to be very responsive. That's all from my side. Thank you again. So good luck in your job, in your professional and also personal life. Okay, thank you. See you. So you can Bye-bye. leave if you want. So I will just tell some concluding remarks to our audience, then I will conclude. But you can leave whenever you want. No, thank you. It's okay. Okay. Hörmətli izləyicilərimiz, bugün də növbəti bir webinarımızın sonuna gəldik. Əgər yenidən bir sualınız, əlavə bir sualınız ortaya çıxarsa, Təhsil İNSTİTUTunun rəsmi Facebook səhifəsinə ünvanlaya bilərsiniz suallarınızı. Ümid edirik webinarımız bugün sizin üçün faydalı oldu. Növbəti webinarlarda görüşənədək. Bye bye. Bye bye, see you.